Salamlar, hər birinizi xoş gördük. İlk öncə onu deyim ki, Dünya Azərbaycanlıların Novruz Bayramını təbrik edirəm. Hər kəsə bol rozili, düşərli bir il olsun. Bugün şuba salatı hazırladıq. Birinci qatına mayonez əlavə olunur. Mayonezin üzərinə rəndədən keçirilmiş çulundur əlavə olunur. Birinci qatı mayonezlədikdən sonra üzərinə kök əlavə olunur. Salatın ara qatlarına ədviyyat olaraq duz və istiot səpilir. Və yenidən mayonezlədikdən sonra kartofumuzu əlavə edirik. Bu qata isə toyuğun didilmiş sinəti qoyulur. Siz şuba salatını balıq ətli də edə bilərsiniz. Biz toyuq ətli sevirik. Üzərindən duz, istiot və qoz ləpələri səpilir. Və mayonezin üzərindən yumurtanı əlavə edirik. Şuba salatının son olarak üzerine qoz ləpələri səpilir.
salatımız hazırdır. Ümid edirəm ki, beğenirsiniz. Kanalımıza abone olup like atmağı ve bildirimleri açmağı unutmayın. Növbəti videolarda görüşənə dək.